bütün coğrafyanın, regionun, hatta global mənada geopolitikanın ən müəyyən edici faktoru Rusiya-Ukrayna savaşıdır. Və orada baş verənlər, yəni Rusiya əgər hansısa bir uğur qazanırsa, dünyanın hər yerində avtoritar rejimləri həvəsləndirir, gücləndirir, onlara stimul verir. Ukrayna uğur qazananda dünyanın demokratik qüvvələri ruhlanırlar. Tamamilə haqlısınız. Mən əlbəttə ki, Rusiya-Ukrayna savaşındakı baş verənlərin o operativ məlumatlara toxunmaq istəmirəm. Bunu siz sosial şəbəkələrdən görürsünüz ki, məsələn, bir ayın ərzində Rusiya bu savaşda 15 müasir təyyarə itirdi. Çox bahalı. Donanma daha bir döyüş gəmisini itirdi. Artıq deməli, Qara Dəniz donanmasının 30%-dən artığı itirilib. Bu proses davam edir və bu proses belə davam edəcəksə, bu ilin ərzində, çox uzaq gələcəkdə yox, bu ilin ərzində Rusiya aviasiyadakı üstünlüyünü də itirəcək. Müasir təyyarələri çox deyil Rusiya. Bu sürətlə itirəcəksə, iki variant var da. Ya gərək təyyarələrini qorumaqdan ötürü artıq aviasiyanı qaldırmasın səmaya. Yaxud da bu şəkildə qaldırmaqda davam edəcəksə aviasiyanı, istifadə edəcəksə aviasiyanı itirəcək belə sürətlə və donanma gözümüzün qabağında əridiyi kimi aviasiya da gözümüzün qabağında əriyəcək. Amma mən yenə də bunların hamısını detal sayıram. O belə deyək də oyun dəyişən faktorlara sizin diqqətinizi cəlb eləmək istəyirəm ki, işlər hara gedir. Birincisi, çox önəmli faktor ABŞ-ın yardımıdır və biz Biden'in son çıxışına baxsaq, görərik ki, Biden özü də, komandası da çox qərarlıdır və hər şeydən, əlamətlərdən görünür ki, yəqin ki, bu ayın ərzində nəhayət Ukraynaya o vəd olunmuş yardımlar ediləcək. ABŞ siyasi elitası qərarlıdır və Putini sevindirməmək, onun bu müharibədə qalib gəlməməsi üçün bütün vasitələrdən istifadə olunacaq və yəqin ki, o vəd olunan 60 milyard dollarlıq hərbi yardım ediləcək və bu oyun dəyişdirən qərarlardan biridir. Növbəti bir oyun dəyişdirən qərarı anons eləyib Böyük Britaniya. Siz bilirsiniz ki, bu müharibənin əvvəlindən Böyük Britaniyanın xüsusi rolu var da. Hələ Boris Johnson baş nazir olan vaxtdan, sonradan bunu Putin Carlson'a müsahibəsində də açıqladı ki, o Türkiyədə keçirilən 2022-ci ilin yazında Rusiyanın ilk güclü hücumlarından və nisbi hərbi baxımdan güclü olduğu o Kiyevin ətrafındaydılar. Bir neçə kilometrliyindədirlər Kiyevin. O məqamda ki, İstanbulda danışıqlar keçirildi. O zaman layihəni də çap elədilər. Ukrayna kifayət qədər əlverişsiz şərtlərlə müharibədən çıxmağa. Əslində yarım təslimiyyət deyək də buna. Yarım təslimiyyətə gedəcəkmiş və Boris Johnson onun qabağını alıb və məncə Ukraynalılar Boris Johnsona hər zaman minnətdar olmalıdırlar ki, məhz o zaman o ürəkli olun deyib, arxanızda olacağıq deyib və Ukrayna həmin o yarım təslimiyyətə getməyib. Yəni Böyük Britaniya bu prosesdən öndədir. İndi də bir işə də pionerlik, öncülük elədilər. Britaniyanın Xarici İşlər Naziri elan eləyib ki, Böyük Britaniyanın dondurduğu Rusiyaya məxsus olan 25 milyard funt sterling və ya dollara çevirəndə 32 milyard dollarlıq vəsaiti formal olaraq borc kimi Ukraynaya verəcəklər. Baxın. Və biz deyir ki, onsuz da bu müharibənin sonunda məcbur eləyəcəyik ki, Rusiya təzminat ödəsin Ukraynaya. O təzminat ödənəndə o pulu Ukrayna alar, bizim borcumuzu qaytarar. Biz də həmin pulu təzədən Rusiyanın yeni hökumətinə təqdim edərik Rusiyanın pulu kimi. Amma bu formal tərəfidir məsələn. Mahiyyət bilirsiniz nədir? Mahiyyət odur ki, Böyük Britaniya Rusiyaya məxsus olan 32 milyard dollarlıq vəsaiti Ukraynaya verəcək ki, Ukrayna silah alsın, Rusiyanın pulu ilə silah alıb onu Rusiyanın işğalçı qüvvələrini durdurmaq üçün istifadə eləsin. 32 milyard dollar oyun dəyişən bir prosesdir. Həm də ardı var axı bunun. Onsuz da böyük yeddilər prinsipial olaraq ilkin razılaşma əldə eləmişdilərsə, necəsə yolunu tapaq, bu 300 milyard dollara qədər Rusiya pulunu ki biz dondurmuşuq, ondan işğalçı Rusiyanın özünə qarşı istifadə eləyək. İyun ayında onların sammit olacaq və gözlənilir ki, digər böyük yeddilik dövlətləri də yerdə qalan dondurulmuş pullardan da Ukrayna üçün istifadə eləyəsinlər. Böyük Britaniya burada pionerliyi, öncüllük eləyir və böyük bir trend yaradır. Rusiyanı çökdürəcək, Ukraynanın qolundan tutacaq
bir trend yaradır. Baxın, bu həmin o körpülərin yandırılmasıdır. Nə deməkdir? Bunu niyə görə mən oyun dəyişdirən bir proses kimi qiymətləndirirəm? Bu bir tərəfdən böyük bir puldur. Savaş pulla həll olur. Amma təkcə pula görə mən bunu oyun dəyişdirən məsələ hesab eləmirəm və sizin diqqətinizi təkcə pula görə cəlb eləmirəm bu işə. Məsələ burasındadır ki, dünyanın aparıcı ölkələrindən biri, ABŞ-ın ən yaxın müttəfiqi Böyük Britaniya körpüləri yandırıb ki, Rusiyanın qalib gəlmə variantı yoxdur bu müharibədə. Biz Rusiyanı deyir, məcbur eləyəcəyik təzminat ödəməyə. Görün nə qədər əmindir. Əgər əmin olmasaydı, o qədər pulu Mərkəzi Bankın rezervindən gedib Ukraynaya verməz. Deməli, Ukraynanın məğlub olma ssenarisini Böyük Britaniya yaxın buraxmır. Çünki Ukrayna məğlub olsa, 32 milyard batacaq, o 32 milyardı öz ödəməli olacaq Böyük Britaniya Rusiyaya, nəzəri cəhətdən. Deməli, Böyük Britaniya o qədər hökumət dövlət səviyyəsində arxayındır ki, Rusiya bu prosesdə məğlub olacaq. Ona görə də 32 milyardı uf demədən verir Ukraynaya ki, ala bunu istifadə edin, onsuz da biz Rusiyanı məğlub edib ondan təzminat alacaq. Baxın, buna sizin diqqətinizi cəlb eləmək istəyirdim. Növbəti bir məsələ. Oyun dəyişdirən məsələ. Bilirsiniz ki, Beynəlxalq Cinayət Məhkəməsi Putinin haqqında və bir də Rusiyada bu uşaq ambusmanının haqqında həbs qərarı vermişdi. İndi iki nəfər yüksək rütbəli hərbçi haqqında Beynəlxalq Cinayət Məhkəməsinin qərarı çıxdı. Həbs qərarı çıxardı. Həbs orderi verdi. Qara Dəniz Donanmasının rəhbəri, komandanı və strateji aviasiyanın komandanı Beynəlxalq Cinayət Məhkəməsinin həbs qərarına məruz qalıblar. Deməli, ardı gələcək. Bilirsiniz, az qala işlər ona doğru gedir ki, xüsusilə də Navalnyin öldürülməsindən sonra Rusiya rəhbərliyinin üzərində xüsusi tribunalın qurulmasına qədər bu iş gedə bilər. Baxın, dünyanın 43 ölkəsi rəsmən müraciət ediblər ki, Navalnyin öldürülməsi xüsusi beynəlxalq institutlar tərəfindən araşdırılmalıdır. Yəni, bu Rusiyanın istintaq komitəsi nə dedi, Rusiyanın FSB-si nə dedi, onu biz saymırıq. Beynəlxalq araşdırma getməlidir və bunu 43 dövlət artıq tələb eləyib. Zaman içində o böyüyəcək. Zaman içində onun böyüməsinin nəticəsində deməli Rusiya rəhbərliyinə qarşı həmin o beynəlxalq hüququ təzyiq mexanizmləri daha da genişlənəcək. Bu tərəfdən hərbi deməli cinayətlər üzrə Beynəlxalq Cinayət Məhkəməsi həbs orderlərini verə-verə gedir. Digər komandanların nəyə həsr ki, bu Qara Dəniz Donanmasının komandanından. Deməli, onların haqqında da müvafiq qərarlar çıxacaq. Çünki insanlıq əleyhinə müharibədən gedir orada söhbət. İnsanlıq əleyhinə cinayətlərdən söhbət gedir. 10 minlərlə dinç binanın yerlə bir edilməsindən söhbət gedir. 10 minlərlə Ukraynalı dinç vətəndaşın öldürülməsindən söhbət gedir və bunun cəzası olmalıdır. Deməli, burada da dairə qapanır. Bunu da mən oyun dəyişən bir kampaniya kimi qiymətləndirirəm. Və nəhayət, Azərbaycanda deməli, qeyri-populyar olsa da bu Azərbaycan-Ermənistan münaqişəsinə münasibətdə yol verdiyi səhvlərə görə belə gəlsirib çıxarıb ki, bu günləri Fransada, Macronda qeyri-populyardır. Amma Rusiya-Ukrayna münaqişəsi kontekstində Fransada, Almaniyada bütün Avropa ölkələri Ukraynanın yanındadırlar və onlar cəsarətli bir mövqe qoyublar ortalığa. Nədir bu cəsarətli mövqe? İlk mərhələdə Rusiya təbliğatı dedi ki, ay qəbul eləyən yoxdur. Macron deyib ki, biz ordu da salarıq Ukraynaya, heç kim baxmır, elə deyil. Kanada razıdır artıq, Çexiya razıdır artıq, Hollandiya razıdır artıq. Neçə ölkə Fransa ilə birlikdə deyir ki, bəli, masada bu variant da var. Əgər digər variantlar işləməsə, biz Ukraynaya ordu da salarıq. Baxın, nə deməkdir bu? Biraz əvvəl demədim ki, Böyük Britaniya deyir ki, biz artıq, yəni, o pulu Ukraynaya verməklə Rusiya pulunu, biz körpüləri yandırırıq ki, Rusiyanın qalib olma variantı olmayacaq. Eləcə də bunu Fransa, Hollandiya, Kanada və digərləri Ukraynaya ordu salarıq, ordu ilə girərik Ukraynaya, amma Rusiyanın qələbəsinə imkan vermərik mövqeyi qoyurlar ortalığa. Və nəhayət, hər pis işin bir yaxşı tərəfi də var. Amerikada Ukraynaya yardımlar oktyabr ayından ləngiyib, oradakı daxili siyasətlə bağlı, Respublikaçılar Partiyası ilə demokratların arasındakı intriqalarla bağlı, Kongres o qərar verə bilmir. Prezidentliyə yeni namizəd keçmiş prezident Trump elan edib ki, Avropa ölkələri NATO qarşısındakı öhdəliklərini yerinə yetirməsələr onu müdafiə eləməyəcəklər və nəticədə Avropa həyəcanlanıb özü militarizasiya, hərbiləşmə qərarı verir. Birdən-birə Avropa hərbi sənaye kompleksini gücləndirir. 40%
artıq hərbi sənaye kompleksini bir ilin ərzində gücləndirməklə bağlı qərarları var. Avropa bütün müasir silahların istehsalını özü başlayır artırmağa və Ukraynanı hətta ABŞ-sız variantda belə qalib eləmək üçün mexanizmlər işə düşür. Və yeri gəlmişən çox maraqlı bir məqamı vurğulamaq istəyirəm. Bu yaxında Avropa Birliyi Çexiyanın təşəbbüsü ilə, baxın, kiçik bir dövlətdir, çox yaxşı, müasir, mənim şəxsən məsələn Azərbaycan üçün belə deyək, nümunə olan saydığım dövlətlərdən biridir. Çünki ölçüsünə də görə də bizimlə oxşardır. 9-10 milyon əhalisi var. Çexiya inkişaf eləmiş, gözəl bir dövlətdir. O təşəbbüs qaldırdı ki, bir halda ki, Ukrayna bu qədər mərmi qıtlığı yaşayır və ona görə də Avdiyevkanı itirdiyi, başqa bölgələrdə itirə bilər. Yəni biz Avropadan, ABŞ-dan, kənar ölkələrdən 155 mm-lik artilleriya mərmilərini alaq. Bunun üçün bir fond yaradaq. Və fond yaratdılar. Milyardlarla avro pul topladılar. Qısa bir müddətdə, baxın, Avropanın gücü budur. Və 800 min ədəd mərmi aldılar. 800 min ədəd, 1 milyonu yaxın. Deməli, bütün Avropa Birliyi bir il ərzində Ukraynaya 1 milyon mərmi verməyə hazırlaşır. Mart ayında deməli, bu proqramı başa çatdırmaq ümidindədirlər. Amma Çexiyanın təşəbbüsü ilə xarici ölkələrdən, Avropadan kənar ölkələrdən 800 min mərmi artıq alınıb, o pul toplandı və bunu bilirsiniz nəyə görə demək istəyirəm? Nəyi vurğulayıram? Bir tərəfdən bu Avropanın o kollektiv dövlətlərin gücüdür. O biri tərəfdən həmin o mərminin bir hissəsi bilirsiniz haradan gedir Ukraynaya? Türkiyədən. O mərmi əsasən Cənubi Afrikadan alınır, Koreyadan, Cənubi Koreyadan alınır və Türkiyədən alınır. Deməli, bizim qardaş Türkiyə haradadır? Yenə də Ukraynanın yanındadır. Bunu bilməmiz lazımdır. Ukrayna ilə kim vuruşur? O mərmilər kimə atılacaq? Rusiyaya atılacaq. Və yeri gəlmişkən, bugün Zelenskinin növbəti səfəridir Türkiyəyə. Və çox ciddi şəkildə masada məsələlər var. Ən əsası bilirsiniz nədir? Hərbi sənaye kompleksinin birgə inkişafı, bayraqdar zavodu, birlikdə gəmi düzəltmək, Ukrayna donanmasının gəmilərini Türkiyə düzəldir hal-hazırda. Birlikdə motor istehsalı, çox böyük planlar var Ukrayna ilə Türkiyənin arasında. İndi siz gördünüzmü əzizən vətənlər, qardaş Türkiyə, bizim güvəndiyimiz, o münaqişəyə girəndə həsrətlə F-16'larını gözlədiyimiz Türkiyə hardadır? Ukraynanın yanındadır. NATO'nun içindədir. ABŞ-ın müttəfiqidir. Azərbaycan hakimiyyətinin səhərdən axşama qədər qaraladığı Avropa Birliyinin yaxın iqtisadi partnyorudur. Gömrük İttifaqının üzvüdür. Bütün iqtisadiyyatının 70% ora bağlıdır. Onun hesabına varlanır, texnologiyasını inkişaf elətdirir, öz hərbi sənayesini qurur və bizim də silahlanmamıza kömək edir. Deməli, bunu da biz nəzərə almalıyıq. Ona görə də Rusiya-Ukrayna savaşında hər ötən həftə Ukraynanın qələbəsini labüd eləyəcək oyun dəyişən hadisələr yaşanır. Rusiyanın bu savaşda qələbə ehtimalı heçə indirilir. Azərbaycan hakimiyyəti yaxşı-yaxşı eşitməlidir bu dediklərimizi. Və ona görə də Rusiya avanturasına uyub Azərbaycan xalqını yeni bəlalara sövq eləməməlidir və ən əsası Rusiyanı yamsılayıb, Rusiyanın izindən gedib repressiyaları belə tüğyan etdirməməlidir, Azərbaycan xalqı ilə düşmənçilik etməməlidir, günahsız insanlardan əl çəkməlidir, günahsız insanlara divan tutma siyasəti durdurulmalıdır və Azərbaycan xalqı hamılıqla bunu tələb eləməlidir.